Prezident Silahlı Qüvvələrin Ali Başkomandanı İlham Əliyevin göstərişinə əsasən ordunun döyüş qabiliyyətinin artırılması istiqamətində fəaliyyətlər davam edir. Müdafiə Nazirliyinin rəhbər heyəti yeni yaradılan əməliyyat hərbi hissəsində olub. Türkiyədə uzun müddətli komando hazırlığı kursu keçən şəxsi heyətə biletlər təqdim olunub. Müdafiə Naziri Zakir Həsənov hərbi qulluqçuların peşəkarlığının yüksəldilməsinə böyük töhfə verən bu kimi kursların davam etdiriləcəyini deyib. Təlim mərkəzində komandoların nümunəvi çıxışları izlənilir.